Əziz dostlar, hörmətli xanımlar və cənablar, həmişə olduğu kimi sonunda sizə ürək sözlərimiz olacaq. Elə söz demişkən, fikir vermişsinizsə, biz sözümüzü hər zaman, hər yerdə rahat deyə bilmişik, deyirik və deyəcəyik. Bax, bu səhnədən, televiziya ekranlarından, qəzətlərdən və s. Teatrımız öncə də əfsanəvi Parni iz Baku KVN komandası 25 ilə yaxındır ki, ölkədə baş verən istənilən hadisələrə yumor prizmasından yanaşıb, istənilən nazirlərə, siyasətçilərə parodiya edib, cəmiyyətdəki nöqsanları öz iti satirası ilə tənqid edib. Və bu cür çıxışlardan sonra 25 ildir, inanın mənə, düz 25 ildir hər çıxışdan sonra bizə eyni sual verilir. Siz qorxmursunuz, filan şeyi açıq-aşkar göstərirsiniz. Siz qorxmursunuz, filan nazirə, filan siyasətçiyə parodiya edirsiniz. O sizə sonra təzyiq göstərəcək və s. Olur təzyiq göstərənlər var, amma şükürlər olsun, sağ-salamatıq. İndi mən həmin o sual verən insanlara sual vermək istəyirəm. Axı, biz nədən qorxmalıyıq? Axı, biz azad ölkədə yaşayırıq. Heydər Əliyevin qurduğu azad və demokratik ölkədə. Bilirsiniz, niyə görə bu mövzuya toxundum? Çünki son zamanlar ölkə daxilindəki müxalif qurumlar və xaricdəki bəzi beynəlxalq təşkilatlar çığır bağır salırlar ki, güya Azərbaycanda söz azadlığı yoxdur. Bəs 25 illik fəaliyyətimiz dövründə ölkə başçılarına etdiyimiz parodiyalar söz azadlığı deyilmi? İstənilən nazirlərə, siyasətçilərə parodiyalarımız söz azadlığı deyilmi? Məşhur polis bölməsi, xəstəxana, milli məclis səhnəcikləri söz azadlığı deyilmi? Və bütün bunlar olduğu kimi heç bir montajsız, siz Allah şahidisiniz ki, heç bir montajsız, bütün bunlar efirə gedir. Bu söz azadlığı deyilmi? Həmin o müxalif qurumlara, demək istəyirəm ki, əgər sizə qulaq asan yoxdursa, o demək deyil ki, Azərbaycanda söz azadlığı yoxdur. Bu, o deməkdir ki, cavan, inkişaf edən Azərbaycanın uğurlarını sizin gözləriniz götürmür. Düşünürəm ki, Azərbaycanı sevən hər bir vətənpərvər Azərbaycanın uğurlarına, qələbələrinə sevinməlidir. Eləcə də qarşıdan gələn Avropa oyunlarına. Çünki bu möhtəşəm idman hadisəsi Azərbaycanın növbəti uğuru, növbəti qələbəsidir. Və bu qələbənin önündə də ölkə başçısı cənab İlham Əliyev dayanır. Və mən əminəm ki, cənab prezidentimiz hamımızı ən əsas qələbəyə doğru aparacaq.